Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Daxili İşlər Nazirliyi əməkdaşlarının keçirdiyi xüsusi əməliyyat tədbirləri nəticəsində Azərbaycanda din pərdəsi altında təxribat və pozuculuq əməllərini həyata keçirən 39 nəfər müəyyən edilərək saxlanılıb. Özlərini dindar kimi qələmə verən həmin şəxslər sosial şəbəkələr üzərindən İran lehinə təbliğatlar apararaq ölkədəki dini etiqad azadlığından sui-istifadə edərək Azərbaycanda formalaşmış tolerantlıq ənənələrinə xələl gətirmək üçün İran xüsusi xidmət orqanlarının tapşırıqlarını yerinə yetiriblər. Onlar insanlar arasında məzhəb ayrı seçkiliyi salmaq, qarşıdurma yaratmaq məqsədilə Azərbaycan vətəndaşlarının qatıldıqları dini mərasimlərdə və sosial şəbəkələrdə İrana aid atributlardan, eləcə də üzərində fars dilində müxtəlif yazılar olan qara bayraqlardan istifadə etməklə cəmiyyətdə çaşqınlıq yaradaraq topladıqları məlumatları, tapşırıq aldıqları xüsusi xidmət orqanlarına ötürüblər. Qüdrət Həsənquliyev səfirliklərimizlə bağlı təklif irəli sürüb stat. Bizim təhlükəsizlik xidmətinin əməkdaşları əgər silahla təmin olunmayıblarsa, onların silahla təmin olunması məsələsi də mütləq öz əksini tapmalıdır. Statın sonu. Deputat son vaxtlar xaricdə 5 səfirliyimizə baskın olduğunu xatırladıq. Livanda, Fransada, Londonda, indi də Tehranda. Biz bilirik ki, Ermənistan və İran bizə qarşı düşmənçilik fəaliyyət aparır. Ona görə də səfirliklərimizin təhlükəsizlik sistemi yenidən qurulmalıdır. Adi vətəndaşlar da söylüyor ki, məsələn, olmazdımı bir neçə səfirlikdə içəridə monitorun qarşısında oturub səfirliyin ətrafında baş verən proseslər müşahidə olunsun. Onda görərdi ki, kimsə əlində avtomat səfirliyə yaxınlaşır, kimsə ağır çəkiclə qapını sındırır və s. Heç olmasa qapını açmazdılar. Yaxud özləri silahlanardılar, qoruyucu gödəkçə geyinərdilər. Səfirliyin binasının içərisində iki qat mühafizə sistemi qurulmalıydı. Bütün bunlar onu göstərir ki, bu sahədə ciddi nöqsanlar var. Biz müvafiq dövlət orqanlarının rəhbərlərini parlamentə dəvət etməliyik və parlamentdə bu məsələlər ciddi müzakirə olunmalıdır, deyə Həsənquliyev qeyd edib. O, təhlükəsizlik xidmətinin əməkdaşlarının silahla təmin olunması məsələsini də önə çəkib. Biz Bakıda bir çox səfirliklərdə oluruq. Görürük ki, təhlükəsizlik xidmətinin əməkdaşları qoruyucu gödəkçə geyinirlər və hamısının üzərində silahlar var. Tehrandakı səfirlikdə uşaqlar, qadınlar və səfirliyin əməkdaşları vardı. Bizim Tehrandakı səfirliyin Vasif Tağıyev adlı əməkdaşının şəxsi cəsarəti və qəhrəmanlığı olmasaydı, necə böyük bir qətliyan baş verəcəkdi. Görünür, səfirliyin təhlükəsizlik xidmətinin əməkdaşları ilə iş aparılmalıdır. O da araşdırılmalıdır ki, bu şəxsin silahı bizim təhlükəsizlik xidmətinin əməkdaşları tərəfindən alınıbsa, o şəxs niyə bayra çıxarılıb? Niyə bizim təhlükəsizlik xidmətinin istintaq qrupunun əməkdaşları onu dindirməyənə qədər polisə təhvil verib və s. Ona görə də parlamentdə ya plenar iclasda, ya müdafiə, təhlükəsizlik və korrupsiya ilə bağlı mübarizə komitəsinin iclasında bu istiqamətdə müəyyən dinləmənin keçirilməsinə ehtiyac var, deyə deputat vurğulayıb. Milli Şuranın üzvü Gültəkin Hacıbəyliyə qarşı olan xüsusi ittiham üzrə işlə bağlı Nəsimi rayon məhkəməsi tərəfindən ona bəraət verilib. Bu barədə vəkil Aqil Layıc məlumat yayıb. Onun sözlərinə görə bəraət ittiham üzrə cinayət təqibinə görə verilib. Qeyd edək ki, sabiq deputat Milli Şuranın üzvü Gültəkin Hacıbəyli barəsində Leyla Arifin xüsusi ittiham qaydasında şikayət əsasında Nəsimi rayon məhkəməsində cinayət məcəlləsinin 147.2 ağır və ya xüsusilə ağır cinayətdə ittiham etməklə böhtən atma maddəsi ilə cinayət təqibi başlanılmışdı. Bugün ölkədə yüz minlərlə qeyri-qanuni tikinti var. Bunun da böyük hissəsi məhz bələdiyələrin ərazisində tikilib. Bunu Milli Məclisin deputatı Siyavuş Novruzov parlamentin fevralın 1-də keçirilən yaz sesiyasının ilk plenar iclasında çıxırı zamanı deyib. Onun sözlərinə görə, qanunsuz tikillərə görə bələdiyələr vergi toplaya bilmir. Çünki evlərin sənədi yoxdur. İlk növbədə torpaq mülkiyyətçisinin müəyyənləşdirilməsi dəqiqləşdirilməlidir. Kimsə istədiyi yerdə ev tikə bilməz. Pay torpağında tikilər evlərin sənədləşdirilməsi mümkün deyil. Ona görə də vətəndaşlara izah edilməlidir. Əkin üçün yararlı olan sahələrə ciddi diqqət yetirilməlidir. Torpaqların hər birinin suvarılması və icarəyə verilməsində də problemlər mövcuddur, deyə deputat vurğulayıb. Novruzov əlavə edib ki, bugün hələ də bələdiyələrə məxsus torpaqların xəritələri verilmir. Bu səbəbdən də bələdiyələr qazi və şəhid ailələrini ev tikintisi ilə bağlı torpaqla təmin edə bilmirlər, deyə deputat qeyd edib.
Naxçıvan sərhəddindən Türkiyəyə gediş-gəlişə qoyulmuş qadağa ləğv edilib. Belə ki, fevralın 1-dən etibarən dilucu buraxılış məntəqəsi açılıb. Türkiyənin Naxçıvandakı konsulluğu faktı təsdiqləyib. Konsulluğun nümayəndəsi Dursun Gül bildirib ki, Naxçıvan qeydiyyatında olan şəxslər ayda 2 dəfə olmaqla öz avtomobilləri ilə gömrüyü keçə bilərlər. Bundan əlavə, Naxçıvan Muxtar Respublikasında yerləşən Sədərək gömrüyü sərhəd buraxılış məntəqəsindən də şəxsi avtomobillərin keçidinə icazə verilib. Lakin qeyd olunub ki, sərhədi keçmək istəyənlər yalnız Naxçıvan Muxtar Respublikası qeydiyyatındakı şəxslər olmalıdır. Onlar minik avtomobilləri ilə sərhəddi keçə, eləcə də geri qayıda bilərlər. Hələlik avtobusların gediş-gəlişinə qoyulan qadağa isə qüvvədə saxlanılıb. Qeyd edək ki, koronavirus pandemiyası zamanı Azərbaycanın quru sərhədləri bütün qonşu ölkələr üçün bağlansa da, Naxçıvan Muxtar Respublikasından Türkiyə və İrana gediş-gəlişə icazə verilirdi. Lakin 2022-ci il iyulun 1-dən etibarən yük maşınları istisna olmaqla Naxçıvan sərhəddi də qonşu ölkələr üçün bağlanmışdı. Geçiş haklarının artması dünyada gedən inflyasiyanın nəticəsidir. Dövlət Tarif Şurası mümkün qədər bu məsələni uzatdı, amma əfsuslar olsun ki, iqtisadiyyatın heç bir sektoru inflyasiyadan qaça bilməz. Bu, qaçılmaz bir addımdır. Başa düşmək lazımdır. Pravdaza istinadla xəbər verir ki, bu sözləri açıqlaması zamanı Milli Məclisin deputatı Rüfət Quliyev deyib. O, vurğulayıb ki, daşıyıcı şirkətlərin əksəriyyəti şəxsi şirkətlərdir. Bu şirkətlər öz işçilərinin maaşını verə bilmək üçün hansısa formada qazanc əldə etməlidirlər. Şirkətlər geçiş haklarının artırılması ilə bağlı müraciət edirdilər ki, öz iqtisadi fəaliyyətimiz nəticəsində müəyyən uğur qazanmalıyıq. Geçiş haqqının artmasının müsbət tərəfi bu olacaq ki, nəqliyyat sektorunda daha çox effektiv işləməyə imkan yaranacaq deyə deputat vurğulayıb. Ermənistanın baş naziri Nikol Paşinyan tabeliyində olan bütün strukturların rəhbərlərini dəyişəcək. Bu barədə Ermənistanın Jıqvürd qəzeti yazıb. Bildirilib ki, hökumət başçısı nazirlərin fəaliyyətindən narazıdır. Nəşrin məlumatına görə, yaxın gələcəkdə hökumətin müxtəlif idarələrində kadr islahatlarının həyata keçirilməsi mümkündür. Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili'nin cəzasının təxirə salınması və ya cəzadan azad edilməsi ilə bağlı məhkəmə iclası keçirilib. Siyasətçi müalicə aldığı VivaMed klinikasından video bağlantı vasitəsilə qoşulub. Görüş zamanı Saakashvili səhhətinin son dərəcə ağır olduğunu bildirib. Bir anda o, nə qədər arıqladığını nümayiş etdirmək üçün köynəyini yuxarı çəkib. Bütün biliyimi Gürcüstana vermişəm, indi sağlamlığımı vermişəm və tək xahişim budur ki, mənə adekvat müalicə almaq imkanı versinlər. Lazım olsa canımı verərəm. Vəziyyətim kəskin şəkildə pisləşib deyə eks-prezident bildirib. İclas salında Saakashvili'nin ailə üzvləri və tərəfdarları iştirak edib. Məhkəməyə müxalif vahid Milli Hərəkatın yeni sədri Levan Xabeyşvili də gəlib. İclasda müdafiə tərəfinin şahidləri dindirilib. Qeyd edək ki, Mikhail Saakashvili'nin sosial şəbəkə hesabında onun məhkəmədən olan fotoları paylaşılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 2-sində Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlüyü təşkil edəcək. Gündüz çiskinli olacağı, gecəyə doğru isə yağış yağacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq. Cənub-şərq küləyi axşam mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 4-6, gündüz 6-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 762 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Axşam ayrı-ayrı yerlərdə intensivləşəcəyi ehtimalı var. Arabir duman olacaq. Qərb küləyi bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 0-5, gündüz 6-9 dərəcə isti. Dağlarda gecə 10-15 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Gecə və səhər dağlıq rayonlarda yollar buz bağlayacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.